ümumiyyətlə Azərbaycan hakimiyyətinin bu apardığı siyasət, əgər ona siyasət demək olarsa, başdan ayağa qeyri-müəyyənlik və qeyri-sabitlik vəd edir. Dünya özü də çaş-baş qalıb. Bilirsiniz, bunlar bir gün bir şey danışırlar, sabah başqa şey danışırlar. Yenicə məlumat yayılmışdı ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri razılaşıblar ki, Zəngəzurdan keçəcək o kommunikasiyalarla bağlı məsələni, yəni bizim tərəf ona Zəngəzur dəhlizi məsələsi deyir, Ermənistan kommunikasiya məsələsi deyir və burada böyük mübahisə var. O mübahisəli məsələ sülh sazişindən çıxarılır. Yəni o ayrıca müzakirə olunacaq. Hər iki tərəf buna razılaşıb, bunu Ermənistan tərəfi açıqlayıb, amma Azərbaycan tərəfi də bunu təklif eləmir. Deməli, bu əlbəttə ki, pozitiv istiqamətdə bir addımdır ki, bu mübahisə doğuran məsələni biz hələ danışacağıq, amma bunun bu saat bizi bu müharibəyə təhrik eləməli deyil. Biz sülh sazişimizi imzalayaq. O biri tərəfdən Azərbaycan jest eləyir, Paşinyanı COP29-a Azərbaycana dəvət eləyir. Bunlar onu göstərir ki, bunlar sülh istiqamətində addımlardır axı. Və sonra elan olunur ki, ümumiyyətlə Azərbaycanla Ermənistan sülh razılaşmasının mütləq əksəriyyətini razılaşdırıblar. O biri tərəfdən dərhal keçirlər müharibə retorikasına. Baxın, bu günlərdə tamamilə haqlısınız. Məsələ Şoyğunun gəlib getdiyi günlərdə Azərbaycan hakimiyyətinə bağlı olan media resursları hamısı bir dirijor çubuğu ilə eyni vaxtda, demək, Amerikanın nəqliyyat təyyarəsinin Zvartnos hava limanına, Yerevana gəlib çoxlu sayda sursat, silah və hərbçi gətirdiyi haqqında məlumat verdilər. Hətta oradan, deməli, snayper tüfənglərindən söhbət gedir, nə bilim, gecə görmə cihazlarından gedir, yəni böyük silahlardan getmir söhbət. Amma onların hamısının, belə deyək, siyahısı verilir. O, gələn hərbçilər təsvir olunur. Əlbəttə ki, Azərbaycan Ermənistanla savaş aparıb və yəqin ki, bizim orada hansısa bir kəşfiyyat imkanlarımız var. Amma yəqin ki, daha çox Rusiyanın kəşfiyyat imkanları çox olar da. Bu hava limanını uzun müddət axı dünənə qədər avqustun 1-də çıxıblar oradan. Zvartnorsda bunların uzun müddət ora nəzarət ediblər. Yəqin ki, orada bunların çoxlu mənbələri var. Ələ aldıqları agentura şəbəkələri var. Mən heç şübhə eləmirəm ki, o məlumatı bizə çox güman ki, Rusiya kəşfiyyatı verir. Və biz hardan bilək ki, düz deyirlər? Birinci məsələ bu. Hardan bilək ki, bu məlumat doğrudur? İkincisi, lap tutaq ki, doğrudur. Əziz həmvətənlər, burada bir sir yoxdur ki, Ermənistan Rusiyadan aralanır. Və hələ Avropa Parlamenti vaxtı ilə xüsusi qətnamə qəbulləmişdi ki, bir halda ki, Ermənistan KTMT-dən çıxır, Rusiyadan aralanır, daha Rusiyanın peyki olmayacaq. Ona biz təhlükəsizlik zəmanəti verməliyik ki, oradan çıxa bilsin. Bu kollektiv təhlükəsizlik müqabiləsində Ermənistan niyə var idi? Onun təhlükəsizliyinə Rusiya təminat versin. İndi onlar hesab edirlər ki, Rusiya bu zəmanəti verə bilmir. Nə edirlər? Oradan çıxırlar, gedirlər qərbə doğru. Qərbdən müəyyən bunlar təminatlar alıblar və alacaqlar. Bunu biz bilməliyik. O 5 apreldəki bir razılaşma oldu Brüsseldə Paşinyanın, ABŞ dövlət katibini, Avropa Birliyi ilə rəhbərlərinin bircə görüşü oldu və orada müəyyən təminatlar verildi. Bu məsələdə mən o hökumət propagandasının o hissəsi ilə dedikləri ilə razıyam ki, yəqin ki, Ermənistanda müəyyən bir təhlükəsizlik təminatları verilib. Bəs necə olacaq ki, Rusiyadan aralanan istənilən ölkəyə qərb həmin təhlükəsizlik təminatlarını verir. Azərbaycan Rusiyadan aralanıb qərbdən təhlükəsizlik təminatları istəsə ona verməyəcəklər. Onu da təklif edirlər. Özləri təklif edirlər. Açıqlamalarında var ki, daha müstəqil olun və bizim mexanizmlərdən istifadə edib öz təhlükəsizliyinizi qoruyun. Ona görə də biz bilməliyik ki, Azərbaycan hakimiyyəti Rusiyaya sığındıqca, Ermənistan isə Rusiyadan aralanıb qərbə yaxınlaşdıqca avtomatik olaraq Ermənistanın təhlükəsizliyinə qərb təminat verəcək. Bu birincidir, əlbəttə incidir. Hələ də aramızda sülh sazişi yoxdur. İndi bu başqa söhbətdir ki, niyə görə yoxdur? Biz bunu zaman-zaman danışırıq. Amma faktiki yoxdur sülh sazişi. Bugün də biz yeni bir savaşın olmağından danışırıqsa, bu savaşacağımız ölkənin arxasında Fransa kimi böyük bir gücün rəsmən olması, hələ Allah eləməsin, böyük bir savaş olacağı təqdirdə tutaq ki, Avropa Birliyinin və ABŞ-ın da Ermənistana müəyyən mənada dəstək verməyə hazır olacağı gözlənilən bir məsələdir və bizim üçün bu əlbəttə ki, çox bəd xəbərdir. Bizim üçün çox pis ssenaridir. Amma bunu
belə baş verməsində Azərbaycan hakimiyyətinin məsuliyyəti yoxdur? Əlbəttə ki, var. Səni kim məcbur eləyir ki, Rusiyanın kölgəsinə çevriləsən? Niyə görə bu günləri bütün dünyadan təcrid olunan ölkə ilə biz müttəfiq olmalıyıq? Niyə görə? Vaxtı ilə Rusiyanın yaxşı vaxtlarında onun müttəfiqi olub Ermənistan. İndi görürlər ki, batırlar, məğlubiyyətə məhkumdular, Rusiyadan nə mümkündürsə vaxtında faydalanmışdılar, milyardlarla dollarlıq təmənnasız, əvəzsiz silah vermişdi Ermənistana Rusiya. İndi onsuz da Rusiyanın belə bir imkanı, qüdrəti də yoxdur. Kimin yanında olsa ona yalnız problem yarada bilər. İndi bizimkilər gediblər, durublar Rusiyanın yanında və Rusiyaya ola yönəlmiş nifrət oxları Azərbaycana yönəlir. Baxın, səhv siyasət budur. Azərbaycanı hamı ilə üz-göz ilə Fransa ilə böyük bir mübahisə içindəyik. Avropa ilə böyük bir mübahisə içindəyik. ABŞ-la böyük bir mübahisə içindəyik. İndi sizin danışdığınız bu həmin o yazılarda, video reportajlarda ABŞ-ı asıb kəsirlər, nə bilim, hamını hədələyirlər. Hara qədər axı, kimin hesabına axı? Yazıq deyil həmin bu zəhmətkeşin, kasıbın, təzə paltar geyməyən insanların, övladlarının hesabına sən onu bunu nə qədər hədələyəcəksən axı? Biz indi bu Ermənistan dərdindən güclə xilas olmuşuq. Bizə çox lazımdır belə bir qüdrətli dövlətlərlə biz demək ki, konfrontasiya gedək, qarşı durmaya gedək. Niyə görə? Niyə görə bizim bax bu qüdrətli dövlətlərlə aramızda konfrontasiya olmalıdır? Savaş rüzgarı əsməlidir. Yox, mən onu demirəm əlbəttə ki, əgər bizim, məsələn, suverenliyimizi, ərazi bütövlüyümüzü hansısa bir qüdrətli dövlət pozsa, o qüdrətli olduğuna görə biz susaq, işğalla barışaq. Xeyr! Biz bunu yaşayışımızla sübut eləmişik. SSR-yə qarşı mübarizə bayrağı qaldırmışıq. SSR-dən Azərbaycanı xilas eləmişik indikilərdən fərqli olaraq, qaçıb gizlənmişdilər. Yox, ondan söhbət getmir. Nə qədər güclü dövlət olur olsun, bizim bir qarış torpağımızda gözü olsa, başqa söhbət, ona qarşı bütün gücümüzlə mübarizə aparaq, lap savaşarlar. Amma bizdən heç kim torpaq istəmir, əziz həmvətənlər, bunu bilin, yalan deyirlər. Qarabağın adını Azərbaycan hakimiyyətindən başqa bu saat tutan yoxdur. Hamının yadından çıxıb bu söhbət. Yəni, Qarabağ olub bizim üçün, belə deyək də, bir coğrafiyamızın, nə biləm, Aran nədirsə, Muğan nədirsə, Şirvan nədirsə, Qarabağ da onun biridir. Artıq Qarabağla bağlı heç bir beynəlxalq mübahisə yoxdur. Bax, Azərbaycan hakimiyyətinin əsas hədəf seçdiyi, hətta Fransa belə bu saat Qarabağla bağlı hansısa bir iddia ortaya qoymur. Çünki Ermənistan qoymur bu iddianı. Qutarıb bu məsələ. Bircə Azərbaycan hakimiyyətinin təsəvvüründə qalıb hələ bu Qarabağla bağlı savaş. Ona görə, əgər bizdən bax torpaq istəyən yoxdur. Müstəqilliyimizə təhlükə yaradan yoxdur. Əksinə, bizə deyirlər ki, bizə arxalanın daha da müstəqil olun. Biz sizi gücləndirək. Bizə nə deyirlər? Bizə deyirlər ki, barışın, sülh sazişi imzalayın, bütün region inkişaf eləsin. Sizə sərmayə qoyaq, sizə investisiyalar gətirək. Bizə bunu deyirlər. Amma burada birileri bu savaş ritorikasından çıxa bilmirlər. Deməli, necə o savaş ritorikasına giriblərsə, indi bu dinc dövrün gündəmindən keçə bilmirlər. Ancaq deməli, onu hədələyirlər, bunu hədələyirlər, onunla düşmənçilik, bununla düşmənçilik Azərbaycan xalqına bu siyasət lazım deyil. Azərbaycan xalqına indi sülh lazımdır. Niyə görə? Çünki biz ala biləcəyimiz bütün torpaqlarımızı, işğal altında olan torpaqlarımızı azad eləmişik. Bundan sonra bizim artıq Ermənistandan ala biləcəyimiz torpaq qalmıyor. İndi mən o demarkasiya nəticəsində, belə deyək də, dəqiqləşəcək o bir neçə kəndi nəzərdə tutmuram. Onlar da demarkasiya dövründə həll olacaq. Orada problem yoxdur. Xəritədə bizim torpağımız olan bir qarış da qalmayacaq Ermənistanda. Amma tarixi torpaqlar adı altında biz yeni bir savaşa cəlb olunsaq, bax, bugün onun hələ də söhbəti gedir. Ay, ABŞ hərbçilər gəldilər, Zəngəzura girdilər. Onlar peşman olacaqlar buna görə. Heç kim bizim ordumuzun qabağında dura bilməz. Qardaş, mənim Zəngəzurda nə işim var ki, ABŞ ordusu ilə də toqquşum? Nə işim var orada mənim? Axı, bu Zəngəzurla tarixi torpaqlar deyibəm mən bir savaşa başlasam, onda gələk İrəvana da gelib çıxaq. Bu tarixi torpaqlarla. Bu tarixi torpaq söhbəti qutardı da, görmürük gözümüzün qabağında o tarixi torpaq adı altında Donbasa girmiş Rusiyanın başı nələr çəkir? Rusiyanın bizdən nə qədər bütün parametrlərə görə güclü dövlətin o tarixi torpaq davası ilə başlattığı savaş görün onları hansı vəziyyətə gətirib çıxardı. İndi nə tarixi torpaq? Almanya tarixi torpaq uğrunda savaşır, Fransa tarixi torpaq söhbəti eləyir. Kim tarixi torpaq söhbəti eləyə bilər? İndi artıq o tarixi torpaq söhbəti qutardı. Bizdən dəfələrlə güclü olan Türkiyə tarixi torpaq söhbəti eləyir. Türkiyənin torpaqlarının
Əgər biz o nöqteyi nəzərdən yanaşsaq, ümumiyyətlə sərhədləri haralardaydı? O söhbətləri qaldıran var. Kimdir ümumiyyətlə bu anlayışla yaşayan dünyada? Bu anlayışla yalnız Azərbaycana bəla gətirmək olar. Özdə ki, bir tərəfdən deməliyim, sən müharibə ritorikasından çıxmırsan, o bir tərəfdən də olan qalan müttəfiqinlə də aranı vurursan. Yaxşı, bu nə idi ki, bax bu bir neçə gün bundan qabaq, hükumət mediyası bir-birinin ardınca düşdü. Türkiyə ilə bağlı o həqarətli yazıları yazdılar. Yaxşı, siz indi prezident aparatından idarə olunan hansısa bir saytı təklif edə bilərsiniz. Dövlətin rəsmi Azərbaycan qəzetinin redaksiya məqaləsində Türkiyəni yerdən yerə vurma. Ay biz sizə deməli zəlzələdən sonra 100 milyon dollar pul vermişik. Ayıb deyildi bu ritorikanı seçmək. Bəs o zaman hələ sizin İstiqlal savaşınızda Nəriman Nərimanov orada qızıl göndərmişdi Türk Cumhuriyyətinə. Ayıb deyil bu ritorika. Yaxşı, Türkiyə ilə burada məsafə qoyursan münasibətlərimizə. Bu tərəfdən də deməli Fransa, Hindistan, Avropa İttifaqı, ABŞ, kim gəlir qabağına hamısını elan edirsən düşmən, bunların da hamısı olur Ermənistanın dostu. Aydın olur, əziz həmvətənlər. Deməli, və bu arada nə edirik? Çox strateji, böyük bir, uğurlu bir işə imza atmışıq. Çin hərbçiləri ilə Azərbaycan hərbçiləri məsləhətləşmələr keçirdirlər. Azərbaycanda deməli, hərbi təhsilin planlaşdırılmasında, perspektivlərində Çin hərbçiləri iştirak edəcək. Rəsmidir bu. Hara aparır bizi Azərbaycan hakimiyyəti? Yaxşı, Çinin bu regionda nə eləmək iqtidarı var və niyə eləməlidir axı? Çin bizim qardaş uğurlara hansı xoşbəxtliyi gətirib ki, indi bura hansı xoşbəxtliyi gətirsin? Ona görə də biz bunun fərqində olmalıyıq ki, Azərbaycan hakimiyyəti özünün dar, korporativ maraqlarına görə o hakimiyyətdən əl çəkməməkdən ötürü Azərbaycanı dünyanın sivil birliyinə qarşı qoyur. Son vaxtlara qədər təsəllimiz bu idi ki, heç olmasa bir millət, iki dövlət adı ilə Türkiyə ilə möhkəm bir yerdəyik və Türkiyə imkan verməz ki, biz bütün o sivil dünyaya qarşı durmaya cəlb olunaq. İndi artıq onu da soyudurlar. Dayanmaq lazımdır, o söhbətləri də dayandırmaq lazımdır. Ümumiyyətlə, bu konfrontasiya siyasətindən imtina eləmək lazımdır. Azərbaycana bu siyasət heç nə verə bilməz, ona görə də bu səhv siyasətdən dərhal imtina edilməlidir.